O ki qaldı protokoldan kənar olan məsələlərə. Məncə burada xəstə özü bəzi şeylərə diqqət eləməlidir. Nəticədə hər şeyi həkimdən tələb eləmək olmaz axı. Ölkənin ən bahalı və tanınmış cərrahı olmaq necə bir duyğudur? Sizcə sizi qısqanan kollegalarınız varmı? Əvvəlcə birinci sualınıza cavab verim. O bahalı cərrah. Belə deyim də, mən ömrümü elmə, oxumağa, araşdırmağa həsr eləyən bir adamam. Vaxtı ilə mənim taytuşlarım, dost tanışlarım zamanlarını əyləncəyə sərf eləyəndə mən gecə gündüz gələcəyim üçün əziyyət çəkirdim. İndi də həmin əziyyətin bəhrəsini, qiymətini görmək istəyirəm. Qaldı ki, qısqançlıq məsələsinə. Məncə, qısqançlıq xarakteri zəif olan insanlara xas olan bir şeydir. Bu isə qəbul olunmazdır. Yəni, bir insan zəif olmamalıdır. Zəif olmamaq üçün də biz nə etməliyik? Oxumalıyıq, araşdırmalıyıq, faydalı işlər görməliyik gələcəyimiz üçün. Belə deyim, insan hər şeyə qadir bir məxluqdur. Biz sadəcə bunu dərk eləməliyik. Sizə bir sual vermək istəyirəm. Düzü, bilmirəm necə verim. Narahat olmayın, buyurun. Təxmin edirəm siz nə sual verəcəksiniz. Kollegalarınız da həmişə belə sual verirlər mənə. Sizin İslam'a inanmadığınız söylənir. İslam'a inancı olan müsəlman ölkəsində ateist həkim kimi tanınmaq sizi narahat etmir ki? Açığın deyim ki, narahat eləyir. Yəni, necə ki, mən Allaha inanmayan bir insan, Allaha inanmıram. Amma buna baxmayaraq, gözə görünməz bir varlığa inanan insanlara hörmətlə yanaşıramsa, onlar da mənim fikrimə hörmətlə yanaşmalıdırlar. Çünki hər kəsin öz seçimi var. Və mənə görə də bütün varlıqlar molekullardan, atomlardan, elementar zərrələrdən ibarətdirlər. Bir sözlə desək, bütün sualların cavabı elmdədir. Vəssalam. Təşəkkür edirəm. Yox, buradayım. Bir torpaq məsələsi var, rayona gələcəm onunla bağlı. Sabahı saxla da. Hə, sabah görüşək. O. Ya Rəbb, mənim oğul balama şəfa ver. Ah, mənim o qədər pulum yoxdur ki, o həkimin yanına gedim, ya Rəbb. Ümidim sənsən, ey qadir Allahım. Nə olar, yalvarıram sənə, əl açıram, ya Rəbb. Sevindirməm məndən. Sənə qurban olum, ay Allah. Sevindirməm məndən. Amin. Allah qəbul eləsin. Yadımdan çıxdı. Qardaş, 100 manatlıq 95. Müəllim, benzinimiz qutar be. Necə? Maşın yoldadır, bir sırada gəlir. İstəyirsiniz gözləyim. Burada qabaqda yoxdur, nəsə yer. Vallahi bilmirəm, mən burada təzəyəm. Yaman uzun oldu ya bu yol. Bilsəydim gəlməzdim.
Ne işin var mənim buralarda? Benzinde vaxt tap diye kurtarmağa. Bəs Allah hardadır? Allah hər yerdədir mənim balam. Və dualarımızı eşidəndir. Bəs mənim gözlərim açılacaq? Burada topla. Gelseydim gelmezdim. Kimi tapdım ki? O kim ya? Salam Aksakal. Aleyküm selam. Ben burada maşının benzini kurtarıp yolda kalmışam. Bilmirəm hardan tapa bilərəm benzin. Düz ünvanına gelmişsin. 100 metre qabaqda sol tərəfdə bir ev var. Rəhmin evi. Bu kentde ancak onun maşını var. Sana ancak o kömək eləyə bilər. Çok sağ ol. Aksakal, sen gece vaxtı burada neymişsin? Yolunu azmışlara yol görsədirəm. Yoluna devam edin. Rəhim seni gözləyir.
Axşamın xeyir, qardaş. Axşamın xeyir. Üzürü sən, narahat edirəm səni. Yox, buyurun. Mən burada yaxınlıqda maşının benzini qutarıb. Yolda qalmışam. Varsa mənə biraz benzin ver. Nə qədər lazımdır da pulumu verirəm. Yox, ay qardaş, məndə benzin nə gəzir? Necə yoxdur, bəs... Rəhim deyilsən sən, hə? Bəli. Orada axsaqqal mənə dedi ki, bu kənddə bir dənə Rəhimin maşını var. Ancaq onda benzin tapa bilərsən. Hansı axsaqqal? Bəlkə siz neyə səhv başa düşmüşsünüz? Bəs, dayı... Məndə maşın yoxdur, o ki qaldı benzin olsa, yoxsa verərdim. Bilmirəm. Yaxşı qardaşım, narahat elədim sən. Yo, əstafullah, hara gedirsiniz belə? Heçində gedim maşında. Maşında gözləyəcəm də, başqa neyəcəm ki? Səhər-səhər yəqin ki, maşınlardan benzin alıb yola düşərəm. Yox, ey qardaş, gedim maşında oturum gözləyim, nədir? Gəl keçir evə, gəl. Yo, narahat eləməyim sizə. Yox, heç bir narahatlıq yoxdur, ey qardaş. Hər gün səhər mənim bir müştərim var. Maşından gəlib məndən süd alır. Gələr səhər ondan kömək istəyərik. Ümid edirəm ki, bizə kömək eləyək. Gəl keçir içəri, gəl içəri. Narahat edirəm. Yox, heç bir narahatlıq yoxdur, gəl. Üzürü sayın, hə? Ya Rəbbim, sənə güvənib, səndən imdad diləyib. Oğul balamdan səndən şəfa gözləyirəm, ya Rəbbim. İçimdə sən olan ümidim, inanma, heç vaxt bitməyib. İnanıram. Bugün içimdə daha çox böyük inanıram, ya Rəbbim. Nə olar, mənim inanma doğruldu. Ya Resulallah, ey Qadir Allahım, nə olar? Mən bəndən sevindir. Ya Rəbbim, ya Resulallah. Amin. Amin. Çayı və təzəliyin qardaş. Yo, ehtiyac yoxdur. Nədir oğlunun problemi? Bir neçə il bundan qabaq yıxılmışdı. Belə hadisədən sonra görməsi zəifləməyə başladı. Son dövrlər ümumiyyətlə görmə qabiliyyətini itirib. Yaxşı, bəs həkimə niyə aparmışam? Aparmışam. Nə deyirlər? Bir neçə həkim aparmışam. Amma heç bir boyun olmur. Hamısı deyir, bir həkim var, yalnız o əməliyyat eləsə, görə bilər. Adı da Elman. Elman? Elman Muradov. Ateist həkim kimi tanınmaq sizi narahat etmir ki? Allaha inanmıram. Yolun azmışlara yol gözləyir. Rəhim deyilsin. Rəhim səni gözləyir. Qardaş, nə olub? Elman Muradov mənim.
Tebrik ediyorum. Ameliyat doğru geçti. Allah senden razı olsun. Kalk ayağa, kalk. Allah ne muradın varsa versin. Bilmiyorum valla ne diyeyim. Sen Melele, kes palatalı gözle. Uşağı beni getirecekler. Baş üstüne. Bilmiyorum ne diyeyim. Çok sağ ol doktor. Allah kümeyin olsun. Allah razı olsun. Sabah paylaşılacak. Onu paylaşmayın da. Niye? Siz klinikaya yakınlaşabilirsiniz. Ben orada bir şey hakkında malumat size vermişim. İsteyerdim onu düzeltesiz. Oldu. Bir saate oradayım. İnşallah gözleyeceğim. İnşallah. Aç gözünü. Oğlum korkma, aç gözünü. Allahdan razı olmağın qaynağı budur ki, insan Allaha etimad eləsin. Allahı qəbul eləsin, iman gətirsin.